Ezelinden kartal kimi dayanıp, indi de kartal tek duran sarbaşım. Ulu babalardan genç nesillere ebedi yadigar kalan sarbaşım. Hoş gelmişsiniz bizim bu ululardan ulu kadim sarbaşımıza. Sarbaş kendi Azerbaycan'ın en qədim, en ulu kentlerinden biridir. Dəniz səviyyəsindən 1800 metr hündürlükte yerleşir. Gözel təbiəti var, füsünkar təbiəti var, gözel çayları, şelaleleri, çok güzel ceyranı cümrü meşeleri var. Bu təbiətlə beraber hem de çok qədim adet eneneye malikdir Sarbaş. Keçmiş adet ənənələrinə çok bağlı bir kəndik. Məsələn, toyları şəhərlərə nisbətən çok seçilən toy düğün olur burada. Qız köçürəndə hov geceleri deyirlər burada. Məsələn, hov nə deməkdir? Hov elə bir ki, iməcilikdir. Gəlb hamısı bir yerdə yun əyirərlər, palaz toxuyarlar, qızın üçün yorğan döşəyi salmağa kömək eləyərlər. Hər şeyinə bir-birinə kömək eləyiblər bu kənddə. Üç tane məhcidimiz olub. Onların ikinci məhcidi 14-cü əsrdə inşa edilib, 1800-cü ildə bərpa edilib, bir də 2019-cu ildə bərpa edilibdir məhcidimiz. Gələn turistlər də gəlib orada namaz qılır. Kənddə də bəzi insanlar gəlib cümə günlərində orada namaz qılır. Hər küçənin, məsələn, özünə xas adı var. Dunusun küçə, aşağı məhəllə, yuxarı məhəllə, orta məhəllə, dağın, daşın. Elə bil ki, hər yerdə iz qoyulan bir adları var. Məsələn, kəndimizin dörd tərəfi dağlarla əhatə olunub, qarşımızdakı dağa qarşı dağ deyirlər. Alagöz dağımız var, Çanaxur dağımız var, Calayer dağımız var, Ağbulaq dağımız var, Humbeli dağımız var. Mesela her dağında öz bayatısı var, öz rivayeti var. Köçer bir gelin gelip Sarbaş'a, o vaxtında burada esas koyunçuluk olup, oğulların, erleri gedirmişler kışta kışlağa. Gelinler, kızlar yola salırlarmış hayat yoldaşlarını. Elə bil ki, oktyabrın axırı gedirmişler kışlağa, may ayında kışlaqdan qaydarlarmış. Bu may ayında bütün ailə hər şeyi təmizləyib, evini, eşini, sahmana salıb, ərlərini, kimisi oğlunu, kimisi atasını qarşılamağa çıxırlar. Bu köçəri gəlin elə olur ki, xəstə olur, ərini qarşılamağa çıxa bilmir, üzünü qarşı dağa tutur, elə bil ki, ailənin bir üzvü kimi deyir ki, əzizinəm qarşı dağ, qarşındasın qarşı dağ, səndən bir diləyim var, yarım gəlir qarşıla. Alagöz dağında da bir dənə çoban oğlan kənddən qız istəyir və əskərə gedir. Əskərə gedəndə qıza bir namə yazır ki, kağızın ağına bax, çevirib sağına bax. Mən yadına düşəndə Alagöz dağına bax. Sonra bizim bu kəndin arxasında Çanaxur dağı var. Həmçinin orada bir göl də var. Gölün də adı Çanaxurdur. Deyilənlərə görə bəy evindən qız istəyirmiş həmən çoban. Tez-tez gəlirmiş qoyunu arxaca yığıb, gəlib qızla görüşürmüş, gecəli də yenə çıxıb gedirmiş dağa.
Bu minvalla bir ay keçir və çoban yenə qızla görüşə gələndə uca görür, qız görüşə çıxmır. Elə payızın vaxtları olur, yuxlayıb qalır qapısının ağzında. Səhər binənə inək sağmağa gedən sərnicindən görür ki, çoban yuxlayıb, kipriklərinə də qırov vurub. Belə səs deyir ki, ay oğul, dur da, artıq o qızdan sağa imdad yoxdur, o qızı başqasına ərə veriblər. Kör peşman qayıdıb gedir çoban Çanaxur dağına, nə sürüyə baxır, nə itinə baxır. Elə bil ki, bunu görən dağ dilə gəlir. Deyir ki, əzizinəm, ay çoban, qalx ayağa, ay çoban, sürü tamam dağıldı, çomağını al, ay çoban. Bunu işdən çoban deyir ki, əzizinəm Çanaxur, dört yanından çay axır, yarım mənə atıbdır, ürəyimdən qan axır. Bizdə Ağbulaq dağı var. Bu dağın düz zirvəsində əlçim, orada elə əlçim deyirlər, əlçim qədər yer var. Yaydan ən isti vaxtlarda necə olur olsun, o qar ərimir. Bir xəstə kişi olub, burada da Sarıbaş kəndində yaşayan, yayın o qızmar çağında ürək yanıb, üzünü Ağbulaq dağına tutub, deyib ki, əzizim Ağbulağım, çeşməli Sərbulağım, xəstəyəm, qar istərəm, sən də var Ağbulağım. Sarıbaş kəndi İrmat Bakan Zaradına Lenin ordeninin kolxoz olub. İki dənə Ali Sovetinin deputatı çıxıb bu kənddən. İki simin məktəb olub. 365 uşaq oxuduğu vaxtlar olub bu məktəbdə. Hamamı olub, məsələn, yeganə kənddəki kanalizasiyası var. Xəstəxanası olub, mədəniyyət evini gördünüz, necə qəşəng mədəniyyət evi olub. O vaxa axar-baxar bir kənd olub Sarıbaş. Sonra elə bil ki, köçürülmə başladı. Calayır kəndinə köçürdülər, eyni sovet deyik günü bugündə. Gedən getdi, qalan da qaldı elə bil ki, baxanda görsən ki, incə böyük kənddir. Şəlalələri, çayları, füsünkar bir təbiət görünür orada. Amma içinə girəndə 11 ailə yaşayır, 11 ürək vurur burada. Əsas qalanlar 11 ailədə metrologiya işçiləridir, mədəniyyət evi işçiləridir, bir də pensiyonerlərdir. Elə bir keçmişdə qoyunçuluq olan kimi, indi də qışda maldarlıqdır. Hər nənin evindən bir 3-4 baş mal çıxır, maldarlıqla məşğul olurlar. Yazda amma ailə çox olur, haradasa 25-37 fermerlər gəlir, nə bilim, qışı çətin olub gedən ailələr var, onlar qayıdıb gəlir. Bu keçmişin bütün adət ənənələri bu kənddə qalıb. Məsələn, cavanlarımız at belində gəlib kəndin girəcəyinə çatanda ağsaqqallar oturur, onlara hörmətsizlik olmasın deyə həmişə atdan düşüb, atı çəkə-çəkə gəliblər. Küçələrdə belə sıralar var, orada o vaxt qadınlar, gəlinlər, yəni günü bugündə otururlar çıxıb, yəni istirahət üçün. Əgər kənardan bir erkək əhli, biz kişi xaylağına erkək əhli deyirlər bu kənddə. Yəni, onlar gəlib küçədən keçəndə biz mütləq belə ayağa durmalıyıq. Yəni, hörmətsizlik olmasın deyə. Qonşuda çörək pişərsə, isti çörək, təndir çörəyi. Mütləq ondan qonşuya pay verilir. Məsələn, bir yemək yeyəndə üstünə gəldisə və yaxud da iyi, görürsünüz ki, çox yaxın məsafədədir evləri. Məsələn, kim dənə xörək pişirsəsə, deyərlər ki, orada hamilə gəlin var, orada yaşlı qadın var. Məsələn, biraz balaca qasqaya töküb verərdilər ondan ki, iyi gedər, nəfsi qalar. Məsələn, isti təndir çörəyinin, mən deyərdim ki, təndirə çörək pişirəndə 5-6-sı paylanardı. Yəni ki, təndirin çörəyin iyi çox uzaqlara gedir. Təndirdən istifadə edir, təndir çörəyi yapılır burada. Yəni, gediş-gəliş biraz çətin olduğu üçün heç kəs alınma çörəkdən istifadə eləmir. Hamısı təndir çörəyindən istifadə eləyir burada. Sarıbaş kəndinin özünə xas olan yeməyi biz öləsli aş deyik, kitab dilində əvəlikli aşdır məsələn. İlk öncə budur.
Sonra qurudulmuş qaxac ətindən sürhüdü sarbaşa xasola. Acıtmalı gömbə deyik biz. Yəni ki, bu pişirilir, yağla olan gömbə pişirilir, yağlı çörəkləri pişirilir, fındığın, qozun qırısı pişirilir, bura xasolan məsələn. Çox yeməklər var, amma ən başda gedənləri əvvəliklə aşla, göləslə aşla qaxac ətindən sürhüdü. Səhər yuxudan dururam, məsələn, malqaramız var. Yoldaşımla gedirik malqaraya ot veririk, nə bilim, altını təmizləyəndən sonra inəkləri sağıb çıxırıq. Mən sütü pişiririk, səhər yeməyimiz sütdü, yağdı, pəndirdi, çörəyimizi yeyirik. Mən öz işimə gedirəm, mədəniyyət işimə, yoldaşım öz metrologiya işinə. Əvvəl məsələn, bir metrdən çox qar yağardı bura. Belə insanlar çığır açardılar, o çığırda gedəndə insanın başı heç görünməzdi. Biz yapıq deyirik, yapıqlar da tökülərdi, qar lap çox olardı. İndi elə bil ki, elə bir qar yoxdur. Lap təsadüf nəticəsində də bir 50 santim, 60 santim yağandan sıra az traktorlar gəlirlər, seyirirlər, eləyirlər. Yəni elə bil ki, təbiətin biz sarbaşda yaşayanlar üçün biraz rəhmi gəlib, əvvəlki illərə nisbətən çox gözəl havalar keçir məsələn. Bizdə elə bil ki, sadəcə çay daşlarıdır, bir də torpaq, buranın öz torpağıdır. Onu qarışdırıb, onunla tikilib bu evlər. Elə bil ki, indi yekə tikirlər, tikəndə böyük tikirlərdə beton tökülən kimi, bizdə bu betondan istifadə olunmuyor. Yəni, biraz barı tikilib, sonra axna qoyulub. Axna elə bil ki, tarazlığı saxlamaqdan, dəmdən bərkliyini qorumaqdan ötürü axnalar atılıb. Fikirsiniz ki, hər evlərdə axnalarla tikilib. Biraz daş barı tikilib, torpaqla axna qoyulub, yenə tikilib, axna qoyulub. O da elə bil ki, biraz bərkliyini qorumaqdan ötürüdü. Ta qədimdən odun peçi olub bizdə. Odun olub, yəni ki, indi bura qoruq sahəsi olduğu üçün, Ulusu Dövlət Qorğununun tərkibinə daxil olduğu üçün qırıntı işlərinə heç cür vermirlər icazə. Amba meşə idarəsindən bilet alırlar, cəmaat hərəsi öz odununu gətirir, elə bil ki, sentyabrın axırı, oktyabrın əvvəlləri gətirib, yığıb, muzru, yarıb, muzrulara yığırlar. Bir maşın odun bura bəs olur, məsələn, yazda buranın evlərinə girsən, elə bir xala deyinlik, elə sərin, qışda amba evləri isti olur. Bir maşın odunla qışdan çıxa bilirik biz. Sarbaşda 3 bulaq var. Elə bil ki, biri yuxarıdadır, biri ortadadır, biri axırdadır. Elə bütün, məsələn, səhəng götürüb, hamısı bulaqlara suya gedir. İndi təsadüfi evlə. Yəni, heç birində su yoxdur, yəni ki, elə bu cüzi miqdarda çəkilən sularda, amma hamı 3 bulaqdan istifadə edirlər. Bəzən, məsələn, o qədər sakitlik olur ki, o qədər sakit olur. Çölə çıxırsan elə bil ki, lal sükut. Deyirsə, heç yaşayış yoxdur. Sarbaşda toy olmurdu. Həm yolun çətinliyi ilə əlaqədar, həm qohum qardaşın bura gəlməsi ilə, həm qalmaq belə şəraiti biraz çətin olduğu üçün 27 ildən sonra sarbaşda toy oldu. Mən qızımın toyu oldu. İnanarsınızmı, çağırılan, çağırılmayan kəntə
maşın sığmırdı, kəndə insan sığmırdı, hiç çağırmadığımızlar. Yəni elə bil ki, indi körələm, dağa daşa zurnanın səsi düşdü. Ondan sonra elə bil kənd bir ayrı cür bir kəldi, həqiqətən də. Qayrış başlayıb yenidən. İndi əvvəllər baxdığınız o sökük evlərin yerində indi görürsən ki, təzədən bərpa işləri gedir. Sevinirsən ki, qayıdış var Sarıbaşa. Turizm çox gözəl inkişaf elədi Sarıbaşda. Bu son 3-4 ildə çox gözəl, məsələn, turistlər gəldilər, tanıdılar elə bir Sarıbaşı. Azərbaycandan da, kənarlarda da tanıdılar Sarıbaşı. Məsələn, atlarla turist turları təşkil edirlər dağlara, şəlalələrə. Gələn turistlərə adət-ənənəmiz haqqında, yeməklərimiz haqqında, hər şeyimiz haqqında məlumat veririk. Mən özüm Calayır kəndində anadan olmuşam, amma mənim atam bu kənddə doğulub boya başa çatıb atam. Elə bil ki, o da Allahın bir qismətidir. İllər sonra mən atamın doğulub boya başa çatdığı kənddə bir gəlin kimi gəldim. Yaşadım burada. Elə bil ki, indi o qədər bağlılığım var bu kənddə. Hərdən özüm özümə deyirəm ki, bütün insanlar da köçüb getsə, mən bu kənddən getmərəm. Elə bil burada doğulmuşam. Bəlkə də atamın yurdu olduğu üçün mən bu yurda bu qədər bağlanmışam. Hərdən, nə bilim, rayona çürük qayıtıb gələndə elə bil ki, o ilusudan bu tərəfə keçəndə deyəm, oh, kəndimə ölüm. Nə bilim, evimə girəndə deyəm, evimə qurban olum. Yəni ki, o qədər bağlılıq var məndə. Lopim, təkcə məndə yox, indi bu kənddə qalan 11 nəfər var ha. O 11 nəfər mən deyərdim ki, əsl yurduna bağlı insanlar qalıb burada. O gəlib gedənlər yox. Burada o 11 qışın soyuğunu, əziyyətini... Marxal gəlir, bulaqların suyunu kəsir, gedib o marxalı çapıb su çıxarırlar 11 ailə. Mən ötürü 11 ailədir bu kənti yaşatam. Havadır, sudur, hər şeydir Sarıbaş məndən ötürü. Ulularımın, əzizlərimin yatdığı bir torpaqdır Sarıbaş məndən ötürü. Deyirlər dağlardan köçür Sarıbaş. Köçərmi? Mən buna heç inanmıram. Qartal qanadına sanki dəyib daş, onun qanadında qanadlanmıram. Sarıbaş köçərmi? Heç inanmıram. Yaxşı yol, xoş getdiniz. Sizi bizim bu gözəl Sarıbaşa bir daha gözləyirik.